yanıma gözlerim gel azizim ver. Elini mahlımı seslenir bizim bak. Gözlerime tek seni görsün gözüm. Gel yanıma gözlerim gel azizim ver. Elini mahlımı seslenir bizim bak. Gözlerime tek seni görsün gözüm. Bir ömür boyu isterim seni. Tek benim ol, her şeyim ol, can yoldaşım. Hoş günümde de, kar günümde de, tut elimi, sar belimi, can yoldaşım. Yanımda olmak için ben sana göre. Sen harda olsan gelerem yanımda olmak için. Kalbime yazdım adını, hayatımın kadını. Sen benim göz bebeğimsin. Kalbime yazdım adını, hayatımın kadını. Sen benim göz bebeğimsin. Nece vermişsen bana al. Bu yüreğim emanet olsun sana biz. Sevgimizi yaşatacağız yine. Bir ömür boyu isterim seni. Tek benim ol, her şeyim ol, can yoldaşım.
Babam benim babam, derdi dağlardan beyim, çaresiz beni düşmüş beyim. Ay adam benim babam, derdi dağlardan beyim, çaresiz beni düşmüş beyim. Bir gün olsun gelmemiş, rahat beni bilmemiş, gözyaşlarını silmemiş. Derdi dağlardan büyük, çaresiz beni düşmüşler. Ah o adam benim babam, derdi dağlardan büyük, çaresiz beni düşmüşler. Bir gün olsam görmemiş, rahat nedir bilmemiş, gözyaşını silmemişler. Geçer babam he, bir gün kapıyı kapatan geri başlar babam, ağlama benim babam he, ağlama benim babam, ağlama açar babam, kara gün geçer babam he. Let's
olmaktan yan mehabetim. Ben ne isteyirdim, ne meriyetim. Korkma şir olmaktan yan mehabetim. Köybenin başmayı neler getirdim. Sıkma yüreğimi, yüreği cehennem. Ah sen oradasan, sen sıkılasan. Ay ilk mehabbetim, son mehabbetim. Gel ilk mehabbetim, son mehabbetim. Ay ilk mehabbetim, son mehabbetim. Ay ilk mehabbetim, son mehabbetim. Diye sen inandın. Onların eşlerisin.
Thank you.
sen de ufandın, varlı havlı, mallı puldu. Aparmağa gelmişik, sal almağa gelmişik. Aparmağa gelmişik, sal almağa gelmişik. Oğlanına damıyık, aparmağa gelmişik. Ne bulab dünya güzeldi ki, əla. Qohumları sağ olsun, kızın bəxti ağ olsun. Qohumları sağ olsun, kızın getdiyi yollar görüm çılçıraq olsun. Kızın getdiyi yollar görüm çılçıraq olsun. Ayda nə borcda olursan, nə verərsən? Gəlin.
Ula, bir sağ verin de ben maşınca deşir mi? Ya ya. Ya ne Xahiş edirəm, əsaqqalımız gəlsin, məclisimizi açıq elan edək, xoş gördük yaşadıklarım, hər gecə, hər gecə xoş gördük, budalarımız da xoş gəlir, hazırıq mı? Yalla, xoş gördük. Başlıq. Hamımız xoş gəlsin, cəmaat, bacılar, qardaşlar, hamımız da, əməşə belə xeyir işə yığılmışlar. Şər işdən Allah uzaq eləsin. Həməşə qudalar da xeyir işə gəlmiş olsun. Ağır düşər olsun gəlimizin də. Xeyir bərəkətli olsun. Mən deyirəm, tabanamız da bizim əzizimiz, çox hörmətlimiz, Balakəndən təklif buyurmuş Mübariz müəllim. Sağ ol.
Çox sağ olun. Ağsaqqala təşəkkür edirəm. Fərman müəllim, sizə təşəkkür edirəm. Valla, ömür kərvan, illər kərvan yoludur. Arzularım müqəddəsdir, oludur. Qəlbim yenə qardaş sözlə doludur. Bu məclisə göyüksəklə gəlmişəm, təbrik dolu bir ürəklə gəlmişəm. Dərbaşdan hər birinizi təbrik edirəm. Sizləri xoş gördük, əziz qohumlar, əziz qonaqlar. Və mən istərdim Fərman müəllim bugün bu məclisdə əyləşən bütün qardaşlarımızı, bacılarımızı ürəkdən salamlayam. Çünki deyir, bülbülün dilini güldən öyrənir, elə bağlılığı eldən öyrənir, coşub andaşmağı sildən öyrənir, əzəli, əbədi, dinləyən hakim, eşidən insanlar. Salam mələyküm. Hər kəsin ocağında olsun, hər kəsin evində olsun, ailə quran gənclərimiz xoşbəxt olsun. Gəlin, əl-ələ verib gənclərimizi, səbəbkarlarımızı, bəy gəlin məlisə dəvət edəyək, qala söhbətlərimizi inşallah sonra görüşəriz sizinlə. Qarşılayaq. Bütün sıfaylara toy kismet olsun. Ver nezer görmesin maşallah, maşallah. Çoktan mahvi, boy yukarı. Gelin aziz doğumlar, almış edin. Beyler için, birilerden almış ya! Eşk ne kadar güzel.
sevirem, seni sevirem. Varlığın ömrümün bezeyi, sebebi de yok, bunu bilirem. Sen yoksan yoktur ki eşkin değeri. Seni sevirem, seni sevirem. Söz verdim anmıştım ebedi, birisini yok. Seni sevirem, sen yoksan yoktur ki eşkin değeri. Gelişi bir mehabbet rəqsinə inşallah şər yarış olacaq, ateş ve şanlı olacaq. Yanıma gözlerim gelesizim ve mahnılı seslerin bizim bak. Gözlerime tek seni görsün gözüm. Gel yanıma göz verirem gel sizin de. Elini mahnılı seslerin bizim bak. Gözlerime tek seni görsün gözüm. Çok güzel, Vüqar Bey, sizin yerinize var. Buyurun. Tut elimi, sar belimi, can yoldaşım. Benim göz bebeğim sen. Gelmini yazdım anı, hayatımın kanını. Sen benim göz bebeğim sen. Çok sağ olun, çok sağ olun. Teşekkür ederiz. Herkese teşekkür ederiz. Ona göre ki gençlerimiz için ürəkdən alqış ettiniz. Ve artık sizlerin sürekli alqışlarınızla toyumuzun başınıza güzellikleri olan bəyimiz ve onun hanımı məclisdə qərar tutdular. Üzümüzü gəlin hamılıqla aile hayatının astanasında dayanan Vüqar Bəylə Günel Hanım aktar. Bugün toy gününüzdür. Eşkiniz bir dənizdir. Dil açan qəlbinizdir. Təzə bəy, təzə gəl. Qoy bol olsun ruzunuz, kürəyiniz, duzumuz. Çiçək asın arzumuz. Təzə bəy, təzə gəl. Qurduğumuz ailədə həmişə bol bol bərəkət tapan ailə başçılarına bulasınız. Və bugün bu ailəyə qız gətirməklə şirin qoğumluq müjdələrini gətirmiş təzə qoğumlara da, təzə qıdalara da mən göz aydınlığı verirəm. Gətirdiyiniz qız öz səadətini, öz xoşbəxtliyini ər evində sevgili yarı Vüqar bəylə birgə tapmış olsun. İstərdim əziz qoğumlar toyumuzun özünə məxsus gözəlliklərinə sizlərə məlumat verir. Bugünkü toyumuzun demək olar ki, gözəlliyinin haradasa elə gəlin belə deyək, 100%-ni öz üzərində cəmləşdirən, o məsuliyyəti öz üzərinə götürən bizim ansamblımızdır, musiqiçi heyətimizdir. Elad ansamblının bədii rəhbəri, hamımızın sevimlisi olan, çoxlu-çoxlu ürəklərdə özü üçün hörmət, məhəbbət yeri tutmuş Fərman müəllimdir. Doğrudan da bu ev bu oba fəxr eləməlidir ki, belə bir oğul yetişdirib. Fərman müəllimə eşq olsun. Sağ ol, Ayın Bariz müəllim, sağ ol, qardaş. Eyni zamanda mən bu elin qızı olan
Müsalə xanımın adını qeyd eləyəcəm. Əlbət ki, onun təqdimata heç bir ehtiyac yoxdur. Sadəcə nəzakət xatirinə deyirik bunları. Çünki belə bir deyim var, görükən kəndə bələdçi lazımdır. Xülasə musiqiçilərimizin, müğənnilərimizin xidməti hər birinizin ürəyiniz olmuş olsun. Ansamblımızın, musiqiçi heyətinin başında dayanan Elman müəllimin də adından sizlərə yüksək səviyyədə bir istirahət arz edirəm. Əziz qohumlar, əziz qonaqlar, bu toy yaddaşları həkk edəcək. Xatirə üçün lenti alacaq. Çəkilişçilərimiz Sərbər bəyə, Orxan bəyə göz aydınlığı verirəm. Çoxlu-çoxlu mühəndislər qismətimiz olsun. Sizlərə isə dəyərli bir çəkiliş arz edirəm. Ümumiyyətlə, xidmət başında dayanan hər kəsə toy əziyyətləri, toy sevinçləri arzulayırıq biz. Gəlin, bütün mühəndislərdə olduğu kimi, yığışdığımız toy adlı bir neçə saatlıq əylənzənin də ilk sağlığını ailə quran o iki gəncə şərəfinə qeyd edəyək. Allah Teala'nın bizlərə bəxş etdiyi ləziz təamlardan bismillah edin, şirin cana nuş eləyin. Sözü verək musiqiyə, qoy arzularına fərman müəllim Vüsalə xanım çatdırsın. Buyurun. Çox sağ olun Bariz müəllim, çox sağ olun. İlk öncə elimizin bu gözəl qabal xalqının adından sizlərə xoş gəldiniz deyirik. Ümumiyyətlə, musiqiçi kollektivə xoş gəldiniz deyirik. Çətinliklə də olsa, nə tərdə olsa, həmişə bizim sevincimizə şərik olmağa gələsiniz. Və hər birimizin, hər bir anı xeyirli olsun, dəyərli qonaqlar, mehriban insanlar. Bugün təbii ki, mənim də sevincimin həddi-hüddü yoxdur. Bacı oğlumun toy günündə iştirak edirik. Mən Allahdan arzu edərəm ki, Vüqar bəy, Günev xanım, indən sonra olan bütün arzularına nail olmuş olsunlar. Çünki onlar bu xoşbəxtliyə layiqdirlər. Və mən bütün doğmaların gözü aydın olsun deyirəm, elimizin, obamızın gözü aydın olsun deyirəm. Təbii ki, sizin köməkliyinizlə bugün biz gözəl bir məclis yaşayacaq inşallah. Müsaadə xanım, təbriklər gəlsin də çox da. Dövbəmdə salamlayıram hər bir kəsi. Axşamınız xeyr olsun əziz və hörmətli qonaqlar. Hər biriniz xoş gəlmişsiniz. Ailənin sevincinə şərik olursunuz. Hər birinizin ailənizə toy müsad qurulsun. Toyunuz mübarək olsun inşallah. Gənclər, xoşbəxtli yazmıyorum gənclərə. Ailə sədət arzulayıram. Allah yarışsın. Deməli, əsbət tazı gözünüz aydın olsun. Gözün də olsun görəsən. Amin. Mən alqış sarıdan daha sizi incidən deyirəm bir məqamdan soracaq. Mən xaric edirəm Vüqar bəyimiz, Güneyv hanım, bir dəqiqə ara qaldırız. Çünki ev olası sizin şansınıza yaradır. Çünki biraz yenidən bahmasın, görürüm mən yarın təhkə yıqdım. Ay maşallah. Ay maşallah. Ne tane görüntü de var? Süper. Əziz qadın kollektivi, bu günkü məngəlimizin qalamətindən razısınız mı? Razısınız mı? Daha sizin incidənləri Allah yardımcınız olsun. Oturun bakalım, oturun. Və inşallah bir mahnıda məngəlimiz üçün hər mahal edəcək. Bu mahnı nə Müsalənin, nə mənim döyürüm. Çünki meydan əskər o və Şəbnəm Tovuzluq edən mahnı. Bu mahnı da biz bəlgəlinə həsb edirdik ki, siz ayrılmayın. Ömür boyu xoşbəxt olsunlar, heç vaxt ayrılır, sizə güc gəlməsin. Ha, getdik. Thank you.
hardadır? Gelip gidenden sor dünyam hardadır? Sesimi coştu çalmadı, gelip gidenden sordum yarım haldadı. Ne yan olmadı, ne yan olmadı. Bu kadar eyledim, demediler seni sevdiğini söyledim. Demediler gürbetimde yolu gözledim. Demediler sensiz yaşamam, yaşamadım. Biz belə sevirik bir-birimizi. Qoy gənclərimiz bir-birlərini bax belə sevənlərdən olsunlar. Həyatda həmişə ucalanlardan və ucaldıqca da doğmalarına baş ucalığı gətirənlərdən olsunlar. Xoşbəxt olmalıdır. Bu arzularla növbət sağlığımızı qeyd edəcəyik biz. Babalardan Məhəmməd İsfəndiyər babaların adlarını çəkirik. Qəni-qən rəhmət diləyirik. Şahin, Fərhad, Ərəston, Səməd, Cavanşir, Vahiddin, Hümbət babalara göz aydınlığı veririk. Nənələrə gəlincə işləmiyə bunu nənələrə təbrik edirik. Haqqında söz başlığımız Aksaqqal abi çəkən gözəl köşəyə dəvət edirəm. Kim olmadı ürəklərində olan sevinci bir qismini burada yaşayan qohumlar, qohumlarla paylaşsınlar. Buyurun babalar, nənələr, zəhmət olmasa yaxınlaşın.
Hoş gördük sizi. Elə bəyəm orada görüşmüşdü, yeni görüşək. Bizim prensesiyamız hanı? Toylarda görüşmək qismətimiz olsun. Əlbəttə ki, hamımızın axsaqqal xeyir duasına ehtiyacı var. Gəlin onların bir xeyir duasını eşidək. Onların tövsiyələrini eşidək. Bəy gəlimiz üçün ürək arzularını dinləyək. Və mən xahiş edirəm, mənim burada adlarını çəkdiyim babalar, nənələr, heç kəs kənarda qalmasın. Çox-çox xahiş edirik. Baba, buyurun. Mənim payıma düşən budur, nələ? Ay, fərmanəm, bunların pensiyalardan qurban olun. Ne görürüm, nə bilirsən? Ne görürüm, sən nə bilirsən, sonra bakmayacaq. Mən nə deyirəm, bilirsən? Mən deyirəm ki, belə yaxşı olsunlar, oğullu qızlı olsunlar, qoşa qarsınlar, toyları mübərək olsun. Belə mənim kimi də mənim nəticəli olsunlar. Bir-birini başa düşən olsunlar. Mənim qızımı yaxşı saxlayın, imanla saxlayan olsunlar. Allah qoşa qarsın, bir yastıqdan baş çıxarsın. Allah qoşa qarsın. Sağ olun, qoy Allah Teala sizin xeyir dualarınızı eşitmiş olsun, ya Rabbim. Bugünkü gün ən gözəl günlərdən biridir. Mən məclisimizdə iştirak edən bütün qabalları salamlayıram. Arzu edirəm ki, həmişə belə gözəl günlər olasınız. Bugün bizim qızımızın və oğlumuzun ən böyük, ən gözəl xoşbət günlərindən biridir. Qoy Allah Teala sizi xoşbət deyəsin, balalar. Nişan üzüyünü bəy sən taxtın, qoy bəxt üzüyünü Allah taxsın. Mən sizə bu gözəl həyatda gözəl ailə saadəti arz edirəm. Gözəl məhəbbət, gözəl saadət. Allah sizi xoşbəxt eləsin. Həyatı ürəyini istəyən kimi döyə-döyə yaşamağa nəsib olsun. Mübariz müəllim, sağ ol, mən icazə versən sizin məqqizdə qısa bir arayış verərdim. Mübariz müəllim Balakanın ən gözəl insanlarından birisidir. Ən gözəl ailə başçısıdır və ən nümunəli insanlar sırasındadır. Mübariz müəllim sağ ol. Sizi də həmişə belə xeyir işlərində görməyə arzu edirəm. Sağ olun. Gözəl bir duş gəlsin, ay fərman, o sazla bərabər. İnşallah, qoy, Rəzəli baba da gəlir, buna qurban olmalı. Hə. Yox, xeyir dolu, xeyir dolu. Mübarək olsun, xoşbəxt olsunlar. Oğlu uşaqlı olsun. Amin olsun. Dəli, dəli. İndi görüm o dadlı duzlu xörəklər pişirsən, he? Onu kimi də oynaya bilərsən. Thank you.
Təşəkkür edirik. Babalara, nənələrə mən bir daha göz aydınlığı verirəm.